salam, idman xəbərləriylə tanış olun. Avro 2016-nın seçmə tur mərhələsində 6-cı turun oyunlarına start verildi. Məlumata görə, H qrupunda mübarizə aparan milli komandamızda növbəti oyuna çıxıb. Robert Prasinyeçkinin rəhbərliyi etdiyi yığmamız səfərdə Norveç qrupu ilə qarşılaşıb. Xorvatiyalı mütəxəssis millimizlə ilk səfər maçında xal qazanmağı bacarıb. Qrup lideri Xorvatiya doğma meydanında İtaliyanı qəbul etdi. Görüş heç-heç ilə başa çatdı. Bolqaristan millisi səfərdə outsider Malta üzərində qələbə qazandı.